Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Ərazi bütövlüyünü təmin etmiş Azərbaycanın xəritəsi, minalanmış ərazilərimizin xəritəsini əldə etməklə daha təhlükəsiz məna kəsb edir. Mina xəritələrinin alınması üzrə humanitar təşəbbüsün həyata keçirilməsində göstərdiyi vasitəçilik xidmətlərinə görə Azərbaycan Respublikasının ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülhməramlı kontingentinin komandanı Rüstəm Muradova təşəkkürümüzü ifadə edirik. Mina xəritələrinin əldə edilməsi on minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını təhlükədən xilas edəcək və işğaldan azad edilmiş ərazilərimizdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən əsası qoyulan tikinti və yenidən qurma layihələrini və məcburi köçkünlərin qaydışı prosesini sürətləndirəcəkdir. Humanist addım olaraq Azərbaycan tərəfi məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxsi Ermənistana təhvil verib. Xarici İşlər Nazirliyimizin məlumatında bir nüans da var ki, diqqətinizi ona cəlb etmək istəyirəm. Əvvəl mina xəritələrinin təhvil verildiyi qeyd edilir. 15 nəfər erməni əsilli şəxsin Ermənistana təhvil verilməsi isə humanist addım olaraq cavab aktı kimi göstərilir. Yəni, qarşı tərəfə verilən mesaj aydındır. Anlayış layiqincə qiymətləndirilir. İkinci detal bu dəfəki vasitəçiliklə bağlıdır. Ağdamın mina xəritəsi Bakıya Birləşmiş Ştatların dövlət katibi köməkçisinin vasitəçiliyi ilə verilmişdi və o zaman bu hərəkət belə bir sual doğurmuşdu ki, nə üçün Azərbaycanda müvəqqəti olaraq yerləşdirilən Rusiya sülh məramları yox, okeanın otayı. Ona görə də bu dəfə, yəni ermənilərin Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələrin Azərbaycana təqdim olunmasına görə, Xarici İşlər Nazirliyimizin Sülh məramlı kontingentin komandanı Rüstəm Muradova təşəkkür etməsi anlaşılandı. Bəyanatda diqqəti çəkən daha bir detal Qarabağda yerləşdirilmiş kontingentin statusunun xatırladılmasıdır. Azərbaycan Respublikasının ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlı kontingenti. Məncə bu ifadə tərzi bəzi ekspertləri necə deyərlər pedant bukvayedlərin menüsünü hesablanıb. Müvəqqəti yerləşdirilmiş. Beləliklə, biz burada nəyi müşahidə edirik? Prezidentin elan etdiyi böyük qaydış platforması çərçivəsində masa üstündə olan rayonların bu saat üzərində iş gedən ərazilərin mina xəritəsi tələb edilir və əldə olunur. Deməli, qarşı tərəfin diplomatik sövdəgərlik niyyəti yox, Azərbaycanın planına uyğun şəkildə. Bununla da Əliyev müharibədən sonra da uğur qazanmaqda işğaldan azad edilən əraziləri ikinci dəfə, bu dəfə minalardan azad etməkdədir. Prezidentin siyasəti mina xəritələrinin böyük bərpa və inşa işlərinin tərkib hissəsi tək əldə etməsidir. Mina xəritələrini əldə etməklə dövlət inkişafın, bərpanın, yenidən qurmanın yeni-yeni elanlarını verir. Prezidentin dövlət kanalına bu həftə verdiyi müsahibəyə diqqətinizi xahiş edirəm. İkinci Qarabağ müharibəsində qazandığımız qələbə və Dağlı Qarabağ münaqişəsinin həlli artıq yeni bir vəziyyət yaradıb. Və uzun müddətli sabitlik, sülh artıq investorlar üçün də hesab edirəm ki, aydın, gün kimi aydın məsələdir. Və bütün bu faktorların mövcudluğu və bizim gələcəyimizə olan inam, əminəm ki, xarici sərmayədarları bu zonaya cəlb edəcək. Və ya elə həmin müsahibədən bu kiçik parçaya baxaq. Biz istəyirik ki, Azərbaycana xarici investorlar sərmayə qoysunlar. Çünki dövlət sərmayəsi artıq öz rolunu oynayıb. Biz bütün əsas infrastruktur layihələrini icra eləmişik. Təbii ki, indi azad edilmiş torpaqlarda böyük tikinti quruculuq işlərinə start verilir və bu da böyük iqtisadi canlanmaya gətirib çıxaracaq. Bu fikrin müəllifi həm də ölkəni vətən müharibəsindən qalib çıxarmış Ali Başkomandandır. O əmindir ki, Qarabağ münaqişəsini həll etdiyi kimi, mina terrorunu da bir təhlükə olaraq aradan qaldıra biləcək. Elə bu səbəbdəndir ki, Azərbaycanın təhlükəsizlik imkanları haqqında belə əmin arxayın danışır. Azərbaycanda təhlükəsizlik təmin edilir. Dünyanın bəlkə də ən təhlükəsiz ölkələrindən biridir və investorlar üçün bu faktor da çox önəmlidir. Azərbaycanda mədəniyyətlər arası diyaloq,
dini tolerantlıq məsələləri dünya miqyasında artıq nümunə kimi göstərilir. Biz istəyirik ki, bütün dünya gəlsin bura, bütün dünya ölkələri gəlsinlər və investisiya qoysunlar. Bu faktor da çox önəmlidir. Digər tərəfdən, ölkəmizdə mövcud olan sabitlik hər bir investor üçün əsas şərtlərdən biridir. Sabitlik olmayan ölkələrə heç kim sərmayə qoymur. Bu aksiomadır. Və həm də həqiqətdir. Onu da nəzərə alaq ki, 44 günlük vətən müharibəsi planetin bugünə olan sonuncu müharibəsidir və burada tətbiq edilən bütün fəndlər və kombinasiyalar, üsullar və yeniliklər dərhal təcrübəsi doluna çıxarılır, öyrənilir. Deməli, terrorçu psixologiyasına, terror qaydalarına uyğun olaraq mövcud olan dövlətdən onun gicgaha dirədiyi silah kimi son üstünlüyünü də əlindən almaq, yəni mina xəritələrini onların öz istəyi ilə təhsil etmək də öyrəniləcək təcrübədir. Bu kadrlara baxaq. Ermənistan öz qəhrəmanlarını qarşılayır. Yəni, dünənədək Azərbaycan qanunlarının hakimiyyətində olan və Azərbaycanın humanist yanaşması sayəsində ev eşiyinə dönən erməni əsilli şəxsləri. Biz əsil deyirik, ermənilər özləri isə əsir. Bu kadrlarda emosiyadan, gücün təntənəsindən başqa da nələrsə var. Məsələn, etiraf. Bəs nəyin etirafı? Kadrları yata saxlayın. Bu zavallıların sevinərək etirafdan düşməyini, qalib manerasıyla məğlub-məğlub pillələri emməsini. Birazdan dönərik bura. İndi isə bir neçə ilə belə qaydaq. 2018-ci ilə Nazirlər Kabinetinin 2018-ci ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr edilən iclasına xatırlayaq. O iclasda İlham Əliyev nə demişdi? Prezident Azərbaycanın əldə etdiyi uğurlardan sonra Ermənistanın o günü barədə də danışmışdı. Ermənistanda nələr baş verir? 20 il ərzində kriminal, korrupsiyoner, qan içən, oğru, yalançı hakimiyyət tam iflasa uğradı. Mənim dediklərimi indi erməni xalqı deyir. Demişdim ki, bu kriminal xunta rejimidir. İndi bunu erməni xalqı deyir. Demişdim ki, bu korrupsiya qurşanmış oğru rejimidir. İndi bunu erməni xalqı deyir. Demişdim ki, bu rejim öz xalqının qanını içir. Və bugün biabırcasına hakimiyyətdən qovulmuş Sarkisyan rejimi əslində Ermənistanın dövlətçiliyinin iflasıdır. Çünki əgər müstəqilliyinin 26 ilində, onun 20 ili bu hakimiyyət altında keçmişdirsə, onda bu dövlətin hansı müsbət cəhətləri var? Ermənistan uğursuz dövlətdir. Ermənistan dövlətçiliyi iflasa uğrayıb. Onların qəhrəmanları oğrulardır. Onların generalları oğrulardır. Onların ordusu oğru ordusudur. Bunu indi Ermənistan xalqı görür və Ermənistan hakimiyyəti deyir. Və haqq ədalət öz yerini tapdı və 20 il Ermənistana rəhbərlik etmiş oğru kriminal rejim tam biabr olaraq siyasi səhnədən qovuldu. Deyə bilərəm ki, bu rejimin çökməsində bizim də rolumuz olub, onu mən şişirtmək istəmirəm, bunu biz necə deyərlər, öz adımıza çıxmaq istəmirik. Ancaq o da həqiqətdir ki, bizim apardığımız siyasət nəticəsində Ermənistan bütün onlara gəlir gətirə biləcək layihələrdən məhrum edildi. Və bu kadrlarda gördüyünüz
trapdan enen, alçalan, düşen ermeni əsilli şəxslər, həm də Əliyevi misal çektiğim fikirlərinin təsdiqidir. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan, onun həmfikirləri öz aləmlərində prezidentin fikirlərinə o zaman belə aponentlik eləmişdilər. Əliyevin bu sözleri yer kürəsinin fırlanmasında Azərbaycanın rolu qədərdir və s. İndi isə görünür, Sarkisyan başa düşüb və BBC-yə müsahibəsində özü hər şeyi etiraf edir. Deməli, erməni gözüylə baxılarsa, yer kürəsinin hərlənməsində bizim də azacıq rolumuz var imiş. Bir dəqiqə, yəni siz demək istəyirsiniz ki, sadə erməni kişiləri 1000 kilometrlərlə məsafə qət edərək Rusiyada yol çəkməyə, düşmən ideologiyasının təsiri altına düşərək düşmən təbliğatına uyaraq gedirlər? Niyət. Xeyr, mən deyirəm ki, onlar bizim şəraitimizin diktə etdiyindən daha yaxşı yaşamaq istəyirlər. Onları getməyə daha yaxşı yaşamağa arzusu məcbur. Və bəli, sizin xatırlatdığınız qüvvələr bu istəyin formalaşmasına öz tövbəsini verdilər. Bilirsiniz, Ermənistan kiçik ölkə və Ermənistana xaricdən təzyiq nisbətən böyük ölkələrlə müqayisədə daha güclüdür. Azərbaycanın prosesləri çoxdan Ermənistanın ərazisinə keçirməsi artıq faktı və bugün humanist bir jestlə neçə yazıq, çarəsiz, bədbəxt erməni ailəsi sevinir və bu sevincə görə qarşı tərəf Ermənistanın rəhbərliyinə yox, Bakıya dua edir. Biz torpaqlarımızı qaytarmışıq. Necə də zəhməti səslənir? Şuşanı, Ağdamı, Qubadlını, Kəlbəcəri, Füzulini, Laçını, Zəngilanı, Cəbrayılı, Hadrutu, 350-yə yaxın yaşayış məntiqəsini. Onlar isə zavallı, mənhus, düşkün erməni dənələrini qaytarıblar. Azərbaycan atdığı bütün addımlarda məntiq və son nəticəyə hesablanmış yol xəritəsi var. Ölkə Qarabağ problemini həll eləyib və ardınca yedək məsələləri həll etməkdədir. İlham Əliyevin Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibəyə yenidən qayıdıram. Çünki burada çox ciddi mesajlar var. Ondan başlayaq ki, müsahibə Ələt Azad İqtisadi Zonasının təməlinin qoyulmasından sonra verildi və əsas kontekst də yeni iqtisadi eranın daha bir mərhələsinə start verilməsi idi. Bu zonanın yaranması ideyasının təməlində bizim siyasətimiz dayanır. Xüsusilə qeyri-neft sektorunun inkişafı ilə əlaqədar son illər görülən işlər bu zonanın yaradılmasına təkan vermişdir. Biz gördük ki, qeyri-neft sektoruna qoyulan sərmayə daha çox dövlət sərmayəsidir, yaxud da ki, yerli şirkətlərin sərmayəsidir. Xarici şirkətlər daha çox neft-qaz sektoruna sərmayə qoymağa meyillidirlər. Ona görə bu zonanın yaradılması əminəm ki, Azərbaycanın qeyri-neft sektorunun, iqtisadiyyatımızın qeyri-neft sektorunun inkişafına xidmət göstərəcəkdir. Eyni zamanda burada yaradılacaq infrastruktur investorlar üçün cəlb edici olacaq. Ölkəmizə yeni texnologiyalar gələcək, yeni iş yerləri yaradılacaq və burada işləyəcək Azərbaycan vətəndaşlarının əmək haqqı yüksək olacaq. Rəqabət qabiliyyətli məhsul istehsal olunacaq və bizim qeyri-neft sektorumuzun ixrac imkanları genişlənəcək. Çünki bizim ümumi daxili məhsulumuzun strukturuna baxsaq, görərik ki, neft sektoru artıq üstünlük təşkil etmir. Ancaq ixraca baxdıqda, ixracımızın mütləq əksəriyyəti neft-qaz məhsulları ilə təmin edilir. Ona görə və burada da islahatların aparılması və xarici investorların xüsusilə sənaye sahəsinə cəlb edilməsi əsas faktorlardan biridir. Əlbəttə ki, bu ideya çoxdan müzakirə olunurdu. Ancaq bu layihənin reallaşdırılması üçün vaxt düzgün seçilməli idi. Biz buna hazır olmalıydı və hesab edirəm ki, bugün biz buna hazırıq. Deməli, Ələtdə qoyulan təməl qeyri-neft sektorunun aparıcı yerini möhkəmləndirməlidir. Dövlətin ənənəvi qazanc təfəkkürünə alışmış ağıl vahidləri prezidentin bu fikirlərini tam məsuliyyətlə dərk etməli və mənən yenilənməlidir. İkinci mesaj, biraz əvvəl də qeyd etdiyimiz kimi, sərmayədarlar üçün cəlb edici olmağımızdır. Həm də köhnə texnologiyaların təhvil təslimi, yeni təfəkkür məhsullarının qəbuluna hazırlanmaqla. Bəs niyə Ələt? Niyə gələcəyin maketi kimi məhz bu ünvan seçilib? İlk növbədə Ələt qəsəbəsi ərazisində böyük torpaq sahələri var
boş torpaq sahələri var və bu torpaq sahələrinin mütləq əksəriyyəti kənd təsərrüfatı üçün yararsız torpaqlardır. Digər tərəfdən Ələt qəsəbəsi Bakı şəhərinə yaxındır. Bu da vacib şərtlərdən biridir. İnfrastruktur layihələrinin icrası üçün artıq bütün ilkin şərtlər vardır. Səngəçalda 300 megavat gücündə elektrik stansiyası mövcuddur və infrastruktur layihələrinə qoyulan xərclər də nisbətən az olacaq. Burada bax, bu yerdə beynəlxalq dəniz limanı yerləşir. Bu da iqtisadi zonanın fəaliyyəti üçün önəmli faktorlardan biridir. Və Ələtin gələcək inkişaf perspektivi də hesab edirəm ki, çox uğurlu ola bilər. Əgər bu zona istədiyimiz kimi formalaşsa, mən buna əminəm. Bu bölgənin inkişaf dinamikası ümumi inkişafımıza da böyük müsbət təsir göstərəcək. Bax, bu faktorlar bu yerin seçilməsində əsas rol oynamışdır. Eyni zamanda buradan bizim beynəlxalq dəhlizlərimiz də keçir. Şərq-qərb dəhlizi, şimal-cənub dəhlizi Ələtin üzərindən keçir. Ona görə logistika, nəqliyyat baxımından bu yer çox əlverişlidir. Məhz buna görə Ələt bu məqsədlər üçün seçilmişdir. Azad iqtisadi zona hər bir dövlət qurumu və müvafiq sahibkarlıq subyektləri qarşısında yeni tapşırıqlar qoyur. Yeri gəlmişkən, onu deyim ki, bu manyara, bu stil Əliyevin iş tərzi kimi artıq hər birimizə tanışdır. O, yeni Xarici İşlər Naziri, yeni Təhsil Naziri, yeni Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri, Şuşaya səlahiyyətli nümayəndə təyin edəndə də yol xəritəsi təqdim eləmişdi. Hər bir yeni icra başçısını təyin edərkən, qəbul etdiyi zaman da təyinatlının təyinini vermişdi. İndi də yeni iqtisadi şəraiti təyin və təqdim eləyirdi. Bugün qoyulan təməl artıq işlərin başlanmasına təkan verir və artıq birinci görüləcək işlər planlaşdırıldı. 850 hektarın 60 hektarı artıq layihələndirildi. Detallı müfəssəl layihələndirmə işləri aparılmışdır və bugündən başlayaraq tikinti işləri başlanacaq. İnfrastruktur layihələri, biznes mərkəzi, gömrük keçid məntəqəsi və digər lazım olan sahələrdə işlər görüləcək və hesab edirəm ki, bir ildən sonra gələn ilin iyul ayından başlayaraq investorları qəbul etməyə biz hazır olacaq. O vaxta qədər Azad İqtisadi Zonanın rəhbərliyi müxtəlif tədbirlər keçirəcəkdir. Həm ölkə daxilində, həm xaricdə təqdimatlar keçirilməlidir. Potensial investorlarla birbaşa təmaslar qurulmalıdır. Eyni zamanda Azad İqtisadi Zonanın nümayəndələri müxtəlif ölkələrə ezam ediləcək. Eyni zamanda xaricdən gələn potensial investorlar dəvət ediləcək. Bununla bərabər olaraq mən indi göstəriş verirəm bütün bizim xarici ölkələrdəki səfirliklərə ki, öz təmasları əsnasında bu zonanın yaradılması ilə bağlı potensial investorlara məlumat versinlər. Bizim bir çox ölkələrlə hökumətlər arası komissiyalarımız var. Bu komissiyaların rəhbərlərinə də tapşırıram ki, komissiyaların keçirilməsi zamanı Azad İqtisadi Zonanın nümayəndələri mütləq təmsil olunsunlar və bu mövzu mütləq gündəliyə salınsın. Çünki bizim bir də demək istəyirəm, bir çox ölkələrlə belə komissiyalarımız var. Amma bu komissiyaların işini təhlil edərkən nəyi görürəm? Daha çox xarici şirkətlər Azərbaycanda podratçı kimi fəaliyyət göstərməyə cəhd göstərirlər. Yəni, daha çox Azərbaycanda pul qazanmaq istəyirlər də, bunun mənası budur. Və biz etiraz eləmirik, çünki hətta indi azad edilmiş torpaqlarda biz xarici podratçıları, kontraktları cəlb edirik. Ancaq biz istəyirik ki,
Azerbaycan'a harici investorlar sermaye koysunlar. Çünkü devlet sermayesi artık öz rolunu oynayıp biz bütün esas infrastruktur lahelerini icra eləmişik. Tabii ki indi azad edilmiş torpaqlarda büyük tikinti quruculuq işlerine start verilir ve bu da büyük iqtisadi canlanmaya getirip çıxaracak. Ancak biz başa düşməliyik ki birbaşa harici investisiyalar olmadan ülkemiz istediğimiz kadar inkişaf edə bilməz. Ona görə başka ölkələrlə hökumətlər arası komissiyaların işi də ilk növbədə xaricdən vəsaiti gətirmək Azərbaycana və məhz bu zona hesab edirəm ki, potensial investorlar üçün cəlb edici ola bilər. Mən burada Prezidentin səfirlərə ünvanlamış tapşırıqlar üzərində əlahidə dayanmaq istəyirəm. Söhbət diplomatlarımız üçün yeni fəaliyyət proqramına gedir. Prezident ölkəni qalib ölkə formatına keçirir. Daha doğrusu, cəbhədə qazanılan qələbə bütün istiqamətlərə təlqin və tətbiq edilməlidir. 20% torpaq, 1 milyon qaçqın ritorikasının müəyyən qədər mahmunlaşdırdığı milli təfəkkürümüz ən tez və ən çevik tərzdə dəyişməlidir. Səfirlər artıq kabinetlərdən çıxmalıdır. Onlardan Azərbaycanın ərazi bütövlüyünün bərpasını işləmək daha tələb olunmur. Birinci döyüşçü İlham Əliyev başda olmaqla ordu və xalq bunu artıq etdi. İndi bərpa olunmuş bütöv ərazilərimizin bərpa vaxtıdır. Hər bir səfirimizin faydalı şəmsalı onların investorlarla faydalı işə əsasında müəyyən ediləcək. Yeni dövrün standartlarına uyğun gəlməyən diplomatlar yəqin ki nə fövqəladə, nə də səlahiyyətli olacaq. Çünki onların fövqəladəliyi də, səlahiyyətliyi də bugün məhz böyük qaydışa, investisiya təşviqatında iştirak etməkdədir. Eləcə də bəzi ölkələrlə hökumətlər arası komissiyalarında cavab vermək vaxtı olacaq. Çünki mühlet artıq verildi. Bircə il. Beləliklə, bir ildən sonra gələn ilin iyul ayında zona investorları qəbul etməyə hazır olacaq. Və əminəm ki, biz görəcəyik ki, bax, burada göstərilən mənzərə həyatda öz əksini tapacaq. Çünki bugünə qədər bütün təşəbbüslərimiz, bütün planlarımız həyatda öz əksini tapıb. Elə bir təşəbbüs olmayıb ki, o reallığa çevrilməsin. Ən çətin layihələr, transmilli layihələr, çox çətin geosiyasi vəziyyətdə həyata keçirdiyimiz layihələr uğurla başa çatıb, bunları sadalamağa ehtiyac yoxdur, hər kəs bilir. Nədən söhbət gedir? Ona görə bu zonanın yaradılması, əminəm ki, uğurumuzun növbəti addımı olacaqdır. Biz müxtəlif vaxtlarda elə buradan Qələbə Azərbaycanının standart və şərtləri barədə danışmışıq. Yeni Azərbaycan üçün yeni düşüncə tərzini, verilən yeni tempə uyğunlaşdırmaq üçün buraxılan yeni orta sürət həddini şərhləmişik. Bu baxımdan bəzi istiqamətlərdə görülən işlər uğurlu eksperiment nümunəsində qəbul edilə bilər. Məsələn, işğaldan azad edilmiş ərazilərə müntəzəm olaraq təşkil edilən media və diplomatların səfərləri. Belə səfərlərdən sonra Azərbaycana olan beynəlxalq rəy nəzərə çarpacaq dərəcədə dəyişib. Artıq biz Ermənistanın əvvəlki rahatlığını, yalan və uydurmalarının təsirliyini müşahidə eləmirik. Erməni liderlərinin məruz qaldığı obyektiv suallar, etməyə məcbur olduqları etiraflar faktdır, faktlardır. Və əslində, müharibə ərəfəsində dava boyu və 10 noyabr kapitulyasiya aktından sonraki dövrdə daxil olmaqla bütün bu müddət boyunca Əliyevin apardığı informasiya müharibəsi ezamiyyət ünvanlarını kənar göz üçün hüdudsuz informasiya müstəvisinə çevirib. Bu ərazilərə gələnlərə yalnız eşitdiklərini yerində görmək və Azərbaycan Prezidentinin dünya mediasına sərt şəkildə bəyan etdiyi məlumatları sadəcə təsdiqləmək qalır. Medianın İnkişafı Dövlət Agentliyinin təşkil etdiyi növbəti səfərdən həmkarlarımızın təəssüratı ilə tanış olaq və studiyaya dönək. Görəcəksiniz ki, bu qurum üzərinə gedən bəzi yerli media təmsilçilərimizin alt qatda məqsədi nədir? Deməli, İsrail, Rusiya, Yaponiya və Ukrayna mediasının nümayəndələri işğaldan azad edilmiş ərazilərdə olublar. Erməni tarmarçılığının izlərini bütün yol boyu izləyən heyətlərin son dayanacağı Şuşa olub. Əməkdaşlarımız öz həmkarlarını müşahidə edib.
Qarabağda gedən müharibədə xəbərim vardı. Müharibələri 21-ci əsrdə vəhşilik hesab edirəm. Özü də minaların istifadə olunması ilə. Mən belə başa düşdüm ki, bu ərazilərdə əvvəllər insanlar yaşayırdı. Amma sonra bu torpaqlar məhv edilib və 30 il ərzində burada yaşayış olmuyor. Minalanmış ərazilərin miqyası olduqca böyükdür və bu insanı dəhşətə gətirir. Bu səbəbdən adamlar öz doğma torpaqlarına hələ uzun müddət ərzində qayıda bilməyəcəklər. Şəxsən mənim özümü, azərbaycanlıların doğma torpaqlarının 30 ildən sonra işğaldan azad olunmasına sevinməsi, Şuşa adını eşidəndə göz yaşlarını saxlaya bilməməsi təəccübləndirirdi. Mən anlayıram ki, bu sizin üçün adi bir torpaq deyil, bu sizin evinizdir, ruhunuzun olduğu doğma yerlərdir. Reuters, Associated Press, Internet, Protokol Televizyon kimi böyük xəbər agentliklərindən burada gedən proseslər barədə məlumatları öyrənirdik. Bu dəfə özümüz şəxsən tanış ola bildik. İlk gündür ki, buradayım. Bir müddət lazımdır ki, mən burada baş verənləri anlayım. Minalarla bağlıysa onu deyə bilərəm ki, minalanmış ərazilərin xəritələrinin verilməməsi beynəlxalq hüquqa ziddir. Artıq sülh bərqərar olub və onlar bu xəritələri verməyə məcburdular. Hətta iki jurnalist də minaya düşərək həyatlarını itiriblər. Ümumiyyətlə, dinc əhali bundan əziyyət çəkmir. Birinci Ağdamda olmuşdu. Orada gördüklərim məndə acınacaqlı təsirotlar bıraxmışdı. Ona görə oranı Qafqazın Xirasiması adlandırırlar. Bu həqiqətən də belədir. Ölü şəhər, ölü torpaq edir. Hətta içsiz belə yoxdur. Evlər dağılmış vəziyyətdədir. Hətta bu evlər bombardman nəticəsində dağılmıyor. Sadəcə söküb, aparır. Buranı yenidən canlandırmaq üçün güc, zaman, səy və təbii ki, maddi vəsait lazımdır. Həyatın canlanması isə insanı təbii ki, sevindirir. Yorumramsa, Media İnkişafı Agentliyi barədə də biraz danışaq. Bildiyiniz kimi bu qurum kütləvi informasiya vasitələrinə dəstək fondunun bazasında yaradıldı və əsas məqsəd də adından göründüyü kimi kütləvi informasiya vasitələrinə sadəcə dəstək yox, medianın inkişafına dəstək olmaq müəyyənləşdirildi. İnkişafa dəstək. Mənə ev ver, mənə pul ver fəlsəfəsi məni inkişaf etdirə dəyişdi. Çünki inkişaf etməyi bacarsan təbii ki, evin də olacaq, pulun da. Media agentliyinin QVDF-dən ən böyük fərqi onun şəffaflığındadır. Yeri gəlmişkən, birinci təşəbbüsündə bu qurumun üzərinə gedənlər ona irad tuturdular ki, nə üçün agentlik pulu verəndən sonra hələ bir deyir ki, məbləğin filan qədər əməkdaşın maaşına yönəldilməli və bu barədə rəsmən xəbər verilməlidir. Dedik ki, köhnə Azərbaycan yoxdur artıq. 20% əskik, 1 milyonu qaçqın təfəkkürü olan Azərbaycan tarixə qovuşub. Var qalib Azərbaycan, yeni Azərbaycan, şəffaf Azərbaycan. Bu dövlətin vətəndaşı yeni daxili vəziyyəti və mənəvi anayasanı qəbul etməsə, onun üçün çox çətin olacaq. Media agentliyi yeni media mühiti formalaşdırmalıdır. Bu mühitdə reket jurnalistikasına yer olmayacaq. Onsuz da müvafiq dövlət strukturları hansı reket saytı kimin maliyyələşdirdiyindən xəbərdardır. Dövlət qurumları hansı biznesmen oliqarxın, hansı YouTube kanallaşmaq təşəbbüsünün və hardan qaynaqlandığını hansı məqsədi güddüyünü bilir. Hörmətli və ya özünü hörmətsiz edən həmkarlar, reketlik etdikcə, bütün inkişaf proseslərindən kənarda qalacaqsınız. Yeni Azərbaycan bir partiya adı deyil, bir dövlət adıdır. Media agentliyi reket sayt və reket kanalları ilə əməkdaşlıq etmir. Onun bəzi kütləvi informasiya vasitələri vahidlərini müxtəlif platformalara, proqramlara, treninqə dəvət etməsini də bu tip metrikasızlara nəhayət ki, şəxsiyyət vəsiqəsi vermək, onların gələcəkdə yeni media mühitinə normal, faydalı inteqrasiya etməsinə yardım məqsədi kimi qiymətləndirirəm. Dünyanın Əl Cəzirə kimi kanalının məşhur nümayəndələrinin keçdiyi kurslar da birilərini jurnalistikadan gerçək jurnalistikaya çıxarmaqdır. Və bugün media agentliyinin üzərinə gedənlər sadəcə olaraq QVDF-nin xiffətini çəkənlərdir. Bu qədər sadə. Hətta ilk baxışda keçmiş dövrlərin güya disidentləri olanların da sonda bir suyu Vüqar Səfərliyə çəkir. Maraqlıdır. Bir qrup medianı və onun yeni rəhbərini pul verməkdə, o bir qrup isə pul verməməkdə günahlandırır. Məhz bu iki başlı qütb sosial şəbəkələrdə əməlli başlı linçə start verib. Əvvəla pul ala bilməyib qəzəblənən qruhla bağlı fikirlərimizi yekunlaşdıraq. Ya şəffaf olacaq, ya da üzdüyünüz bulanıq suda balıq kimi tutulacaqsınız. İndi isə media agentliyi pul verməməlidir deyənləri menüsuna. Həmkarım Müşfiq Ələsgərlinin araşdırmasından istifadə etməyə müəllif yəqin ki, etiraz eləməz.
İsveç hükümeti təkcə ötən ilin ilk 6 ay ərzində ölkə kütləvi informasiya vasitələrinə təxminən 18 milyon avro pul verib. Bu da İsveç Mədəniyyət Nazirinin fikri. Ənənəvi kütləvi informasiya vasitələrinə maddi dəstək verilməsi təkcə medianın yaşaması üçün deyil, həm də vətəndaşların keyfiyyətli xəbərlər almaları üçün vacibdir. Bu, demokratiya üçün müsbət aldı. Danimarka hökuməti ötən ilin yarım il ərzində kütləvi informasiya vasitələrinin inkişafına 4 illik maddi dəstək proqramı çərçivəsində 122 milyon avro ayırıb. Norveç hökuməti ötən ilin birinci yarısında mediaya maddi dəstək proqramları üçün 27 milyon avro ayırıb. Başqa ölkələrin də adlarını çəkmək olar, amma ehtiyac duymuram. Ənənəvi mediaya dəstək Azərbaycan know-how'su deyil və media agentliyi maddi dəstək verirsə və ya hansısa müsabiqənin qalibinə mükafat ayırırsa, bu heç də dövlətin kütləvi informasiya vasitələrini nəzarətə götürməsi deyil. Bəs nədədir problem? Bəzilərindən fərqli olaraq, mən açıq danışacağım. Dövlət öz müstəqilliyi baxımından lazım olanı eləyir. Azərbaycan Respublikası maliyyə mənbələri bəlli olmayan qurumların fəaliyyətinin şəffaflaşdırılmasını tələb eləyir. Biraz əvvələ qayıdaq. 2000-ci illərin əvvəllərində Azərbaycanda QHT və KİV sektorunun milliləşdirilməsinə, onların xarici donor institutlarının təsirindən çıxarılmasına, milli donor institutlarının yaradılmasına təşəbbüslər göstərildi. Nəticədə qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri sektorunun inkişafı müstəqilləşdirilməsi yönündə dövlət konsepsiyaları hazırlandı. Həmin konsepsiyaları 2007-2008-ci illərdə prezident imzaladı. Bu konsepsiyalara uyğun olaraq hər iki sektor üzrə milli donor institutları yaradıldı. Xarici donor institutların missiyası başa çatmış oldu. Qarşı durmanın mənbəyi də elə bu nöqtədən başlayır. Milli, KİF və QHT sektorunda təsir rıçaqları əllərindən çıxan xarici donor institutlarının revanşist həmlələri bugünə qədər davam edir. Məsələn, elə yeri gəlmişkən soruşmaq istəyirəm. Necə olur ki, Amerikalıların Gürcüstanda məktəb açmasını bəhbəhlə reklam etmək olur və burada tələbələrin tədris və yaşayış xərclərinin başqa dövlət tərəfindən ödənilməsi müsbət fakt kimi təqdir olunur, elan kimi yayılır, bülbül cəh-cəhə vurulur, amma Azərbaycanın öz mediasına qrant ayırması ətrafında bu boyda bayquşqan açılır. Haradadır məntiq? Neçə vaxtdır ki, bu barədə danışırıq? Media haqqında yeni qanun qəbul edilməlidir, deyirik. Qanunun heç vaxt olmadığı tərzdə şəffaf ictimai müzakirəsi gedir. Media agentliyi bəzən elə saytçıq və telecikləri müzakirədə dəvət edir ki, şəxsə mən özümü onlarla bir sırada görmürəm. Amma olsun, tək ki, filtrasiyadan keçsinlər. Tək ki, normal media mühiti yaransın. Amma reket olmasınlar. Jurnalist qanı çənə boğaz yox, beyin formatına keçirsinlər. Görürsünüz, az çəkmirəm. Bu saat o qədər həlməm ki, hətta Sevinc Osman qızının da tam dəyişib, Osman Mirzəyevin mübarək qanına və şəhid adına layiq, Azərbaycan dövləti üçün gərəkli bir jurnalist, bir tribun ola biləcəyinə inanıram. İnanmaq istəyirəm, yox ha, məhz inanıram. Axı, Sevinc Osman qızı doğrudan da Azərbaycanın tarixində qala bilən reportajlar müəllifidir. CNN kanalına hazırladığı neçə reportajını xatırlayıram. Axı o qalib Azərbaycanda ərazi bütövlüyü tam bərpa olunmuş ölkədə bircə gün belə yaşamayıb. Bəlkə də ayağı Bakıya dəysə, ölkənin ən vətənpərvər jurnalisti ola bilər. Niyə də olmasın? İnanmaq insanın ən ali, ən müqəddəs halıdır. Və sosial şəbəkələrdə də məhz bizim bu halımızdan sui istifadə edilir. Yalan danışırlar. Əli Əliyevli edirlər. Yəni, populizmlə məşğul olurlar. Populizm Azərbaycan cəmiyyətinə yad element kimi daxil olub və rədd edilməlidir. Populizm dediklərinə görə məsuliyyət daşımamaqdır. Amma axı bu əlilər, vəlilər, pirvərlər sabah hakimiyyətə gəlmək iddiasındadırlar. Bu da yazılıqla. Azərbaycan cəmiyyəti praqmatizmi seçib. O, söz və əməl arasındakı üzvi bağlılığı artıq öyrəşib. Yalanla vətəndaşın əxlaqını pozmaq, sabahsız, məlumatsız kontingent hesabına üzdə qalmaq olmaz. Məsələn, həftənin adi sosial olayı bir anda sosialitə trend oldu. Söhbət qazın qiymətindən gedir. Bu barədə yayılmış məlumatın sosial şəbəkələrdə təqdimatında bir xəbislik var idi. Əslində, hadisə budur. Real Təhlil və İnformasiya Mərkəzinin
mənə təqdim etdiyi materialı təqdim edirəm. Tarif Şurasının iyun 30-da keçirilən iclasında Dövlət Neft Şirkətinin təbii qaz üzrə tarif tənzimlənməsinə dair müraciətinə bağlı və müvafiq qərarlar qəbul edilib. Bəs əsas tarif dəyişiklikləri nədən ibarətdir? İlk olaraq baxaq əhali kateqoriyası üzrə. Əhali üzrə təbii qazın illik istehlak həcminin 1200 kubmetrədək, yəni 1200 kubmetr daxil olmaqla olan hissəsi üçün tarif dəyişdirilməyib və hazır ki, 1 kubmetr üçün 10 qəpik səviyyəsində saxlanılıb. Burada məqsəd əhalinin az təminatlı təbəqəsinin sosial müdafiəsidir. İllik istehlak həcminin 1200-2500 kubmetr, yəni 2500 kubmetrə daxil olmaqla olan hissəsi üçün isə 20 qəpik. 2500 kubmetrdən çox olan hissəsi üçün isə 25 qəpik müəyyənləşdirilib. Digər sahələr üzrə. Sənaye və kənd təsərrüfatı sahələrinə verilən təbii qazın tarifi dəyişdirilməyib və hazır ki, 20 qəpik səviyyəsində saxlanılıb. Elektrik enerjisi üzrə artıma yol verməmək üçün elektrik stansiyalarına verilən təbii qazın tarifi cəmi 1 qəpik artırılıb və 12 qəpikdən 13 qəpiyə dəyişdirilib. Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyəti və yaşayış binalarının məhəllə qazınxanaları üzrə təbii qaz tarifi 20 qəpikdən 13 qəpiyə endirilib. Ekoloji təmiz yanacaq növlərinə keçidi stimullaşdırmaq məqsədi ilə sıxılmış təbii qazın, yəni CNG-nin satışını həyata keçirən qaz doldurma məntəqələrinə verilən təbii qazın tarifi 20 qəpikdən 13 qəpiyə endirilib. Digər sahələr üzrə tarif 20 qəpikdən 25 qəpiyə dəyişdirilib. Bütün bunların nəticəsinə baxaq. Beləliklə, əhali kateqoriyası üzrə əsas istehlakçıların mənafələri nəzərə alınıb və tarif dəyişiklikliyi əhalinin böyük bir hissəsinin orta aylıq xərcinə təsir etməyəcək. Rəqəmlərə çevirsək, bu ölkə əhalisinin təxminən 51% və ya 5 milyon nəfər deməkdir. İki istiqamət, istilik sistemi və nəqliyyat sektoru üzrə qaz tarifləri əhəmiyyətli aşağı salınıb. Digər tərəfdən, sənaye və kənd təsərrüfatı üzrə qaz tarifləri dəyişdirilməyib. Və nəhayət, bir istiqamət, yəni elektrik stansiyaları üzrə cüzi, digər sahələr nəzərə almaqla isə qismən artırılıb. Sual yaranır. Tarif dəyişikliyinin aparılması zərurəti və səbəbləri nədir? Niyə qaz qiymətlərində dəyişiklik edildi? Ötən dövr ərzində ölkədə təbii qazın istehlakı artıb. Həyata keçirilən infrastruktur layihələri nəticəsində qaz təchizatının həyata dairəsi genişlənib. Abonentlərin sayı 18%-ə yaxın yüksəlib. Nəticədə dövlətin xərcləri xeyli dərəcədə artıb və 1000 kubmetr təbii qazın hasilat və istehlakçıya çatdırılma xərci 2020-ci ildə 160 manat təşkil edib. Təbii qaz üzrə son tarif tənzimlənməsi isə 2016-cı ilin noyabr ayının 28-də aparılıb və ötən müddət ərzində ölkədə və dünyada müşahidə edilən tendensiyalara baxmayaraq, Azərbaycanda təbii qazın qiymətində bu müddət ərzində dəyişiklik edilməyib. Qaz təchizatı fəaliyyəti zərərlə nəticələnib. Məsələn, baxaq 2020-ci ilə. Bu il üzrə təbii qazın 44%-i Azərenerji Açıq Səhmdar Cəmiyyəti 12 qəpikdən, 28%-ni kvotaya uyğun olaraq istehlak edən əhali 1 kubmetr üçün 10 qəpik, digər 28%-ni isə 1 kubmetr üçün əhalinin çox az hissəsi və qeyri-əhali, yəni sənaye, kənd təsərrüfatı, xidmət sahəsi və s. 20 qəpik tarifi ilə istehlak edib. Təbii qazın hasilatı və əhaliyə çatdırılmasını xərclənən vəsait təbii qazın satışından əldə olunan vəsaitdən xeyli dərəcədə aşağı olub və qaz təchizatı fəaliyyəti zərərlə nəticələnib. Zərər isə artmaqdadır və bu zərər büdcə hesabına qarşılanır. COVID-19 pandemiyası dövründə əhalinin gəlirlərinin azalması nəzərə alınaraq əhali üzrə istehlak həcmi artırılıb və bir əhali abonenti üzrə 1,3 min kubmetrdən 1,6 min kubmetrədək yüksəldilib. Bu zərərin daha da artması nəticələnib və həmin məbləğ dövlət büdcəsi hesabına qarşılanıb. Burada digər amillər də var, yəni tarif tənzimlənməsini zərur edən digər məsələlər. Bunlar enerji təhlükəsizliyinin dayanıqlılığının təmin olunması, iqtisadiyyatın dinamik və intensiv inkişafına daha əlverişli şəraitin yaradılması, resurslardan məqsəd yönlü və səmərəli istifadə edilməsi, dövlətin sosial siyasətinin ardıcıllığının və əhalinin sosial rifahının təmin edilməsi, dövlət büdcəsindən ayrılan subsidiyaların aradan qaldırılması və dövlətin maliyyə yükünün azaldılması. İndi baxaq müqayisələrə. Bu müqayisələr olduqca zəruridir. Kommunal tariflər üzrə digər ölkələrdəki vəziyyətlə bağlı bəzi müqayisələrə diqqət yetirilməlidir. Bu müqayisələr dünya ölkələrində kommunal tariflərin son bir ildə ciddi şəkildə artdığını göstərməklə yanaşı, bizim ölkənin vətəndaşlarının ödədikləri tariflərin əhəmiyyətli dərəcədə aşağı olduğuna dəlalət edir. Bəzi paytaxt şəhərlərlə müqayisə. 2020-ci ildə 1 kubmetr təbii qazın tarifi
əhali abonenti üzrə Türkiyənin paytaxtı Ankara'da 32 qəpik, Ukraynanın paytaxtı Kiyev'de 32,16 qəpikdir. Bir il sonra, 2021-ci ildə 1 kubmetr təbii qazın tarifi əhali abonenti üzrə Ankara'da 32,9 və ya 41,16 qəpik, Kiyev'də isə 54,18 qəpik olub. Şəhərlərdən keçək ölkələrə. Müqayisə apardıqda görünür ki, 1 kubmetr təbii qazın tarifi əhali üzrə Azərbaycanda yuxarı hədd 20 qəpik, Gürcistanda 29,1 qəpik, Belarusda 34,18 qəpik, Rusiyada 16,16 qəpikdir. Digər müqayisə isə qeyri-əhali abonenti üzrədir. 1 kubmetr təbii qazın tarifi qeyri-əhali abonenti üzrə Azərbaycanda yuxarı hədd 20 qəpikdir. Bu, Türkiyədə 50,18 qəpik, Ukraynada 26,13 qəpik, Belarusda 79,16 qəpik, Rusiyada 17,17 qəpikdir. Bəs qaz istehlakı ilə bağlı tarif dəyişikliyinin hədəf və nəticələri nə olacaq? Bu dəyişikliyin iqtisadiyyat və sosial sektor üçün bir sıra müsbət təsirləri olacaq. Bunlar, sektorun dövlət büdcəsinə asılılığının və subsidiyalaşmanın aradan qaldırılması, sektora yeni investisiya qoyuluşlarının təmin edilməsi, istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin tam ödənilməsi imkanının yaradılması, büdcədə sərbəstləşən vəsaitin sosial yönümlü tədbirlərə yönəldilməsi, əhaliyə göstərilən xidmət səviyyəsinin yüksəldilməsi, Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyətinin imkanlarının genişləndirilməsi və az təminatlı əhalinin davamlı və keyfiyyətli şəkildə istilik xidməti ilə təmin edilməsidir. İndi baxaq, qaz qiymətlərində tarif dəyişikliyinin əhaliyə təsirləri necə olacaq? Tarif, yəni Qiymət Şurasının iclasında aparılan müzakirələrdə təklif olunan müxtəlif tarif artımı variantları nəzərdən keçirilib. Dövlətin həyata keçirdiyi sosial yönümlü siyasət əsas götürülərək, əhalinin astanamətli hissəsinin mənafələrinə uyğun olan modelə üstünlük verilib. Bu model tarif dəyişikliyinin əhaliyə mənfi təsirlərini minimallaşdırıb. Məsələn, tarif dəyişikliyi ölkə əhalisinin təxminən 51%-ni, yəni 5 milyon nəfərinin orta aylıq xərcinə təsir etməyəcək. Tarif tənzimlənməsi əhalinin alıcılıq qabiliyyətinə təsir göstərməyəcək. Çünki istehlak səbətində bir nəfər üçün aylıq qaz istehlakı həcmi 21 kubmetr müəyyənləşdirilib. Orta statistik ailə tərkibinin 4 nəfər olduğunu nəzərə alsaq, bu da il ərzində təxminən 1000 kubmetr qaz istehlakı deməkdir. Yəni, aşağı tarifli qaz istehlakı limiti çərçivəsindədir. Aşağı tarifli limit isə 1200 kubmetrdir. Enerji xərcləri, sənaye və kənd təsərrüfatı mallarının istehsalına təsir göstərdiyinə görə qiymət artımına yol verməmək üçün təbii qazın bu sahələr üzrə qiyməti dəyişdirilməyib və mövcud səviyyədə, yəni 1 kubmetr üçün 20 qəpik saxlanılıb. Məhəllə qazanxanalarına verilən təbii qazın tarifi 35% endirilib. Bu, ilk növbədə əhalinin bu xidmətlərə əl çatanlığını artıracaq. Bu, digər tərəfdən də yaşayış binalarında mənzillərin fərdi, yəni insanların özünün aldığı isitmə sistemlərindən daha qənaətli mərkəzləşdirilmiş məhəllə qazanxanalarına keçidi sürətləndirəcək. Bəli, biraz darıxdırıcıdır. Rəqəmlər, statistika, spesifik informasiyalar, mətbəxtə eşitdiyimiz, çayxanada dilə gətirdiyimiz ritorikadan uzaqdır. Amma faydalısı budur, doğrusu budur. Və daha bir doğru. Hörmətli tamaşaçılar, ola bilər ki, unutmuşuq, amma ölkə müharibədən çıxıb, bizə bərpa lazımdır. Tankımızın yerinə tank, dronumuzun yerinə dron, ayaq yerinə protez, əl yerinə süni əl, yaralarımıza müalicə, tam dağıdılmış Qarabağ, ətraf rayonlarımız, uçsuz, bucaqsız xarabalıqlar gözümüzün qabağındadır. Böyük qayıdış var gündəlikdə. Dövlət öz xərclərini, gəlirini çıxarını optimallaşdırmalı, bilməlidir. Baxmayaraq ki, Tarif Şurasında baxılan məsələlərin bu sadaladıqlarıma böyük mənada dəxli yoxdur. Amma bizim düşüncə tərzimizə dəxli var. Dəyişməliyik. Pula münasibətimiz dəyişməlidir. Bugün bütün vətəndaşlarımız özünü dövlətə yardım etmək əxlaqına, əhval-ruhiyyəsinə kökləməlidir. Müharibə bitib, amma fəsadları qalır. Birgə mübarizə aparmalıyıq. Baxın, bu düşmən əlindən çıxan doğmaca oxçu çayımızdır. Gördüyünüz kimi bu artıq çay deyil. Zəhər selidir. Ermənistanın ekoloji terrorunun nəticəsi. İndi bütün dünyaya həyasızcasına hay salan ermənilər Azərbaycanı ittiham edirlər ki, güya biz onların su təminatının qarşısını almışıq. Əslində vəziyyət budur. Qarabağ xəttə Ermənistanın su təhlükəsizliyini güya təmin edirmiş. Özü də 100%. Əslində isə biz sadəcə olaraq ərazi bütövlüyümüzü bərpa etməklə eyni zamanda sularımıza da sahib çıxmışıq. Bu isə düşmənin xoşuna gəlmir.
mübarizə aparır, direniş göstərir. Oxçu çayı məhv edilməsində Ermənistan tək deyil. Almanya'nın Hronimet Holding şirkəti də var. Baxmayaraq ki, bu şirkətin məxsus olduğu ölkənin Azərbaycandakı səfiri Müqəddəs İsa'ya and içir ki, bu müəssisənin 2019-cu ildən Almanya'ya dəxli yoxdur. Ermənilərə satılıb, Ermənistana satılıb. Amma kim bilir ki, bu çay 2019-cu ilə qədər Bavariya pivəsi axıdılmış. Bu şirkət məsuliyyətdən qaça bilməz və qaçmamalıdır. Bütün sahələrdə Azərbaycandan şəffaflıq tələb edən Almanya nəcəb bu şəffaf olmayan çayın qarşısında susur? Bu ekoterrordur. Qlobal istiləşmə fonunda xüsusilə ağırlaşdırıcı haldır. Almanya hökuməti ağzına su alıb susmamalıdır. Üstəlik də bu su heç su da deyil axı, zəhərdir. Sonda bir məsələ barədə də. Sizə elə gəlmirmi, bugün Azərbaycanda qələbənin tədrisini zəiflətmişik. Elə bil dünənə kimi bir erməni güləşçisinə, bir erməni şahmaçısına qalib gəlməyimizi milli bayrama çevirən, Lələtəpə qələbəsini hektarlı ölçən biz deyilmişik. Şuşaya yol, Füzulidə aeroport, Kəlbəcərdə elektrik stansiyası. Nə tez öyrəşdik belə? Sosial şəbəkələrin xüsusi təyinatlarını aşıladığı kütləvi etnasızlığın səbəbini kim mənə izah edə bilər? Yedək mövzularla, daha çox qələbədən diqqəti yayındırmaq üçün müraciət olunan məsələlərlə baş qatmaqla, xalqı onun tarixi, halal qələbəsi haqqında düşünməkdən uzaqlaşdırırıq. Kimdir bu qisasçılar? Nəyin qisasını alırlar? Axı bu işin adı uğurluqdur. Xalqın əlindən halal qələbəsini qapmaq və uğurlayıb zibilliyə atmaq. İctimai etnasızlıq var sosiyyətdə. Ölkənin siyasi rəhbərliyi təqir olunur. Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizlik Xidmətinin, Baş Prokurorluğun, Ordunun, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi təqir olunur. Öz də yalnız ona görə ki, dövlətin dayaqlarını Ali Başkomandan başda olmaqla məhz bu qurumlar qoruyur. Və bu da kifayətdir ki, adlarını çəkdiyimiz qurumların gözdən salma kampaniyası təşkil edilsin. Hanı sosial şəbəkələrdəki ictimai qına, hanı? Yoxsa linç yalnız aparıcı Lalə Azərtaş 44 günlük Qarabağ müharibəsində bizim efirin şəfqət bacısı üçündür? Utanmırıq. Böyük qayıdış təkcə Qarabağa qayıtmağı nəzərdə tutmur. Biz özümüzə qayıtmalıyıq növbədə. İqtisadi silahların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Profesor Vüsal Qasımlı ilə müsahibəmiz özümüzə qayıdış barədədir. Detallı desək, post-konflikt, post-pandemiya və post-neft dövrünün çağırışları və həlləri haqqında. Vüsal müəllim, necə deyərlər, televiziya mövsümünün elə mərhələsindəyik ki, burada müəyyən yekunlara gəlib çıxmaq olar. Və bu müsahibənin dəsində məqsədi elə müəyyən iqtisadi teoretik yekunlarla bölüşməkdir. Qarabağın iqtisadi inkişafı ilə bağlı müxtəlif dövlət qurumları ictimaiyyəti məlumatlandırır. Elə ilk sualım Qarabağın inkişaf strategiyası barədədir. Əgər konseptual yanaşsaq, nə baş verir? Qarabağın inkişaf strategiyası Cənab Prezident tərəfindən belə müəyyənləşdirilib ki, əlaqələndirmə qərargahı, onun nəzdində idarələr arası qurum və işçi qruplar çərçivəsində artıq strategiya işlənir, ola bilsin ki, yaxın vaxtlarda da təqdim olunacaq. Amma mən bu çərçivədə bir neçə konseptual məsələni icazə versəniz təqdim edərdim. Birinci növbədə, yəqin ki, bütün insanlarımızı da maraqlandıran miqrasiya ilə bağlı məsələdir ki, bizim əhali Qarabağa nə vaxtı və hansı belə deyək ki, dalğalarla geri qayıdacaq. Burada açıq üç dalğa görünür. Birinci dalğa, deməli, dövlət hakimiyyət qurumlarının və Qarabağda tikinti quraşdırma işlərini aparan müxtəlif iqtisadi fəaliyyətlər həyata keçirilən şirkətlərin nümayəndələridir ki, artıq onlar orada məskunlaşıblar. İkinci dalğa, buna biz sosial repatriasiya deyirik. Məcburi köçkünlərin arasında aparılan sorğu nəticələrini göstərdi ki, böyük əksəriyyət qayıtmaq istəyir və ikinci qrup da bax bu sosial repatriasiya şəklində dövlətin dəstəyi ilə geri qayıdacaq hal olacaq və üçüncü qrup isə biz buna iqtisadi miqrasiya deyirik. Yəni Qarabağın özünün cəlb ediciliyi iş adamları, investorlar, alimlər, müxtəlif peşə sahiblərini zonaya cəlb eləyəcək və beləliklə növbəti miqrasiya baş verəcək və bizdə artıq 25, 30, 35, 40-cı ilə qədər belə deyək ki, bu miqrasiya dalğalarına bağlı müəyyən hesablamalar var və bütövlükdə deyim ki, 700-dən artıq yaşayış məntəqəsi var və bildiyiniz kimi biz
bütün yaşayış məntəqələrini yox, bəlli bir yaşayış məntəqələrinin bərpasından danışırıq. 7 böyük klasterial mərkəzimiz var. Bunlardan ikisi daha böyükdür. 70 minlik Ağdam şəhəri, hansı ki gələcəkdə bunun əhalisinin sayının 100 minə çatması və Azərbaycanın 6-cı ən böyük şəhərinə çevrilməsi gözlənilir. Təkcə Qarabağ üçün yox, ümumiyyətlə Azərbaycan üçün ciddi mərkəzdir və bir də ki 40 minlik Füzuli şəhəri. Qalan şəhərlər 5 şəhər, belə deyək ki 10 min və 30 min nəfər əhali sayı arasındadır. İqtisadiyyatla bağlı konseptual məsələ nədir? Qarabağda bizim 150-200 min hektar kənd təsərrüfatına yararlı torpaq sahəmiz var və elə təxminən bu qədər də otlaq sahəsidir. Bir də ki, nəzərə alın ki, keçmiş cəbhə xətti boyunca bizim istifadə edə bilməyəcəyimiz torpaq sahələri artıq kənd təsərrüfat dövriyyəsinə qayıdır və bizim hesablamaya görə 30-cu ilə qədər təxminən 1 milyard manat kənd təsərrüfat məhsulu istehsal olunacaq, başda taxıl, üzüm, kartof, meyvə, tərəvəz, heyvandarlıq məhsullarına qədər. Bizim hesablamalar onu göstərir ki, 30 mindən 50 minə qədər insan bu sahədə məşğul olacaqdır. İkinci böyük sahə dağ mədən sənayesidir və burada da bizim hesablamaya görə 500 milyon manatın üzərində, yarım milyard manatdan çox məhsul istehsalı gözlənilir. Və burada, amma mən sizə deyim ki, məşğulluq o qədər də olmayacaq, çünki müasir texnologiyalar artıq insanlara vəz edir. Amma 2-3 min nəfər də təxminən burada məşğulluq gözlənilir. Üçüncü böyük sahə transportdur. Təxminən 200-250 milyon manatlıq bir məhsul istehsalı gözlənilir və bir neçə min nəfər də burada məşğul olacaq. Daha bir sahə turizmdir. Məhsul istehsalı 100-150 milyon manat arasında gözlənilir və bir neçə min nəfər məşğulluğunu təmin edəcəkdir. Və bir də ki, Cənab Prezidentin elan elədiyi yaşıl iqtisadi zona, yaşıl enerji zonası çərçivəsində elektrik enerjisi istehsalı. Burada da təxminən 100 milyon manatlıq məhsul istehsalına söhbət gedir və mən sizə deyim ki, hal-hazırda bizim nəzarətimizdə 30 elektrik stansiyası var. Bunlardan 12-si Kəlbəzərdədir, 5-i deməli Laçındadır və Suqovşan 1, Suqovşan 2 ilə birlikdə 130 megavat gücü var. Üstəlik də ki, 120 megavatda biz deməli Xudafərin və Qız Qalası ambarlarından alacaq və beləliklə 250 megavat kifayət eləyəcək ki, Qarabağ tam özü öz gücünə, özəki yaşıl enerji ilə təchiz olsun. Və nəzərə alanda ki, artıq BP kimi şirkət də bu sahəyə investisiya yatırır. Bax, məsələ bu şəkildədir və mən düşünürəm ki, sürətlə Qarabağın bərpası prosesi gedir və yekunda bir müqayisəni mən sizə deyə bilərəm ki, indiyə qədər, yəni o işğalda olduğu ərəfədə Qarabağın saxlanması üçün hər il 200-250 milyon dollar kənardan vəsait gəlirdi. Siz təsəvvür edin ki, indiki halda Azərbaycanın hər 3 rayonundan ikisi özü-özünü təmin eləyir. Yəni, bax, bu Ermənistanın və Azərbaycanın bu regiona yanaşmasındakı fundamental fərqlərdir. O gün bizdə Göstərir Radio proqramında dediniz ki, kitabınız çapa gedir. Səhv demirəmsə, dəstik vəsait idi bu və adı da iqtisadi artım idi. Artıq kitabın siqnal nüsxəsi mənim əlimdədir və Azərbaycanda buraxılan ilk dərslik münasibəti ilə sizi təbrik edirəm, amma eyni zamanda da soruşmaq istəyirəm. Bu iqtisadi artım nə qədər mürəkkəb məsələdir ki, bütün dünya bunun üzərində başlandırır. Müşahim əlim, əvvəla təşəkkür edirəm təbrikinizə görə. Deməli, keçmiş Amerika Prezidenti Ronald Reaganın belə bir fikri var idi ki, insan zəkasının təxəyyülünü və təcrübünün həddi olmadığı kimi iqtisadi artımın da həddi yoxdur. Təsəvvür edin ki, 1820-ci ildə hər nəfərə 1100 dollar dünya iqtisadiyyatında pay düşürdüsə, indi 15 min dolları keçib, amma biz yenə də iqtisadi artımdan danışırıq. Era başlayanda 183 milyard dollar idi dünyanın iqtisadiyyatı, indi 100 trilyon dolları keçib, amma iqtisadi artımdan danışırıq. Və iqtisadi artım çox ciddi bir artıq fenomenə çevrilib. İndi iqtisadiyyatı yaradan Adam Smith-in vaxtında bu ən varlı, ən kasıb ölkənin arasında 4 dəfə fərq var idi. Amma indi mən baxmışam, bax bu deməli kitabı yazarkən, ən varlı ölkə Monakonun adam başına düşən gəlirlə Burundinin ən kasıb ölkə olaraq adam başına düşən gəlirin arasında fərq nə az, nə çox 711 dəfədir. Yəni Burundinin gəlirini ikiyə vurmaq lazımdır ki, o çatsın Madagaskara. Madagaskarın adam başına gəlirini ikiyə vurmaq lazımdır ki, o çatsın deməli Nepala.
Nepal'ın gelirini ikiye vurmak lazımdı ki Ghana'ya çatsın. Ghana'nın gelirini ikiye vurmak lazımdı İordanya'ya çatsın. İordanya'nın gelirini ikiye vurmak lazımdı Kuba'ya çatsın. Kuba'nın gelirini ikiye vurmak lazımdı ki o gelip çatsın. Latvia'nın seviyesine, Latvia'nın gelirini ikiye vurmak lazımdı. Japonya iki dəfə artandan sonra İsveçli olur. Hələ onu da üzerine biraz koymak lazım ki Monaco'ya çatsın. Yani dünyada belə bir dəhşətli mənzərə yaranır və təkcə dövlətlərin arasında yox, həm də insanların arasında, həm də genderlərin arasında, kampaniyaların arasında ciddi şəkildə bir bərabərsizlik problemi var. Dünyanın 1%-dən varlı ölkəsi, daha doğrusu əhalisi 6,9 milyard adamın sərvətindən iki dəfə çox sərvətə malikdir. Və belə olduğu təqdirdə əlbəttə iqtisadi artım artıq bir paradigma kimi meydana çıxır. Və coğrafi determinizmi, tarixdən asıllığı, ənənəni əsas götürənlərə sual verirlər ki, necə olur ki, əgər sizin dediyiniz düzdürsə, eyni hövzədə yerləşən Singapur və Malaziyanın gəlirlərinin arasında kəskin fərq var. İqtisadi artımı resursa bağlayan adamlara sual verirlər ki, necə ola bilər ki, məsələn 2014-cü ildə Kanada və Kongo hər ikisi resurslardan götürdüyü renta adam başına 1200 dollar idi. Amma Kanada'nın gəliri Kongo'nun gəlirindən bir 8 dəfə çoxdur. Deməli, resurs da burada əhəmiyyətli kəsb eləmir. Əlcəmoğlu, Robinson, North Douglas və başqaları fikirləşir ki, institutlar əsas rol oynayır və düz deyirlər. Çünki Şərqi və Qərbi Almaniya, Şimali və Cənubi Koreyanın fərqləri baxmayaraq ki, eyni coğrafiya, eyni şərait, eyni millətdir. Amma institutlar səbəbindən kəskin fərqlənir. Onda bizim Professor Hausmann'ın sualı ortaya çıxır ki, bəs necə olur ki, Türkiyədə deyək ki, eyni konstitusiya, eyni rejim, eyni institut, eyni valyuta. Amma İstanbul İzmir'dən, İzmir Ankara'dan, Ankara nə bilim, Anadolu'nun hansısa bir şəhərindən daha yaxşı yaşayır. Və onun niyəsi, məsələn, Hausmann'a görə niyəsi ondan ibarətdir ki, iqtisadi artımın kökündə dayanan insanların bilik, bacarıq, səriştələrdir. Biz ona person bite deyirik. Çünki bilirsiniz, torpaq, su, resurs, bu hamı üçün var. Onu iqtisadi artıma çevirmək, ancaq bilik, bazarı, qabiliyyət tələb edir. Və bu baxımdan iqtisadi artım kifayət qədər mürəkkəb məsələdir. Və mən yekunlaşdırıb bir məsələni demək istəyirəm ki, biz bunun belə geniş miqyasını başa düşəndən sonra bu kitabda bir Rubik kubiki yaratmışdır. Birisi də ötən əsrin 70-ci illərində Macar profesoru bir Rubik, bir kubik yaradıb, mexaniki tapmaca. Və bunun bir səhvi odur ki, biz birinci növbədə başlamalıyıq. İqtisadi artımın diaqnozundan. Çünki Talstoyun sözü olmasın, bütün bədbəxt ailələr hərəsi bir cür bədbəxt olduğu kimi iqtisadiyyatlar da hərəsi bir cür xəstədir. Xəstənin birinci düzgün diaqnozu qoyulmalıdır. Bu diaqnoz institusional məsələ ola bilər, mədəniyyətlə bağlı məsələ ola bilər, davranışla bağlı məsələ ola bilər, resursla bağlı, infrastrukturla bağlı, insan kapitalına bağlı və s. Və diaqnoz dəqiq qoyulduqdan sonra artıq biz həll yoluna keçirik. Həll yolları İki cür həll yolu bu kitabda müəyyənləşdirilir. Bunlardan biri hazır reseptlərdir. Və hazır resepti deyək ki, məsələn, mən sizə nümunəsini deyə bilərəm. Ötən əsrin sonlarında Çili islahatlar elədi, qabağa getdi. Eyni şey El Salvador və Argentina elədi və heç bir nəticə olmadı. Niyə? Ona görə ki, Harvard'ın özündə hesablamaları onu göstərir ki, dünyada liberal islahatların 14,3% uğura gətirib çıxardır. Çünki bizdə bir söz var da, copy-paste. Elə bilirlər ki, o İslahatı olduğu kimi, kim necə eləyibsə, gətirib tətbiq eləyən kimi düzələcək, belə bir şey yoxdur. Ona görə başqa bir problem-driven iterative adaptation deyilən bir anlayış var. Yəni, problemin hərəkətə gətirdiyi, daimi təkrarlanan və adaptasiya olunan sistem. Bax, bu artıq bizim Rubik Kubik'in bir müstəvisidir və beləliklə, iqtisadi artımı biz belə deyək ki, bir mürəkkəb bir məsələ kimi həm təqdim etmişik, və həm də ki, həll yollarını təklif eləmişik. İqtisadi artımın driverləri və sansılardır və bizim iqtisadiyyatımızı irəli aparan lokomotivlər hansı sahələrə rahat edəcək? Cənab Prezident Azərbaycanda iqtisadi artımla bağlı artıq məqsədləri qoyub və qarşıdakı 10 ildə biz iki dəfə iqtisadiyyatı artırmalıyıq və bunun üçün deməli İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzində 3 istiqamətdə biz artıq bütün hesablamaları aparmışıq. Birinci istiqamət multiplikator effektidir. Bunun qısaca mənası nədir? Buraxılışın, yəni son məhsulun, əlavə dəyərin, gəlirin və məşğulluğun nöqteyi nəzərindən biz baxırıq ki, hansı sahə nə qədər təsir göstərə bilər. Məsələn, buraxılış nöqteyi nəzərindən, son məhsul nöqteyi nəzərindən aydın olan odur ki, ən çox təsiri göstərir emal sənayesi.
Məsələn, deyək ki, 26 dənə biz sahə müəyyənləşdirmişik ki, emal sənayesində. Orada 1 manat məhsul artanda ümumi iqtisadiyyatın məhsulu 2 manatdan çox artır. Deməli, daha çox təsir var. İkinci, deməli, biz müəyyənləşdirmişik gəlir multiplikator. Gəlir multiplikatorunda ən çox, deməli, dövlət xidmətləri, yəni dövlət xidmətləri artanda gəlir də ümumi iqtisadiyyat üzrə daha çox artır. Əlavə dəyər nöqtəyi nəzərdən ən çox təhsil və səhiyyənin təsirini müəyyənləşdirmişik. Məşğulluq nöqtəyi nəzərdən ən çox kənd təsərrüfatı, tikinti və ictimai iaşəni müəyyənləşdirmişik. Görürsünüz, hər bir sektorun özünün bir mandatı var. Bir multiplikator effektləridir. İkinci effekti biz müəyyənləşdirmişik. Bilirsiniz, iqtisadiyyat elə bir ki, bir dəyər zənciridir. Zəncirin hansı həlqəsini götürəndə biz zənciri daha çox tərpədə bilərik. Biz müəyyənləşdirmişik ki, ən çox təsir göstərən, məsələn, tikintidir. Siz təsəvvür edin ki, tikinti hərəkətə gələndə özündən əvvəldə olan, bizlər ona upstream deyirik də, yuxarı axın deyirik iqtisadçıların dilində, 44 dənə sahəni hərəkətə keçirdir. Yəni, bunlar nədir, deyək ki, tikinti materiallarıdır, müxtəlif xidmətlərdir, ustadır, fəhlədir. 44 dənə sektor tikintiyə görə hərəkətə gəlir. Özündən sonra isə 84 dənə sektor, yəni dövlətə ofis lazımdır, biznes ofis lazımdır, təhsilə məktəb lazımdır, deyək ki, səhiyyə, xəstəxana lazımdır. Bütün bunların hamısını tikinti təklif edir. Eyni zamanda emal sənayesi də bu nöqtəyi nəzərdən çox vacib rol oynayır. Bu da ikinci yanaşmamızdır. Və üçüncü yanaşma da Azərbaycan iqtisadiyyatının digər dünya iqtisadiyyatından əlaqələri. Burada biz üç yanaşmanı müəyyənləşdirmişik. Bunlardan biri dəyər zəncirlərinə qoşulmadı. Hansı ki, bu daha əlverişlidir. Çünki dəyər zəncirlərində 1% biz iştirakı artıranda gəlirimizi 1%-dən çox artırırıq. Hansı ki, standart ticarətdə bu 0.2%-dir. İxraz yönümlülükdür və bir də ki, idxalın əvəz olunmasıdır. Və dediklərimi yekunlaşdıraraq, Mişar müəllim, mən Finlandiyanın nümunəsini demək istəyirəm. Çox maraqlı bir Finlandiya öz iqtisadi artımında yol keçib. Finlandiya meşə ehtiyatından çox zəngindir. İnkişafa başlayanda hamı o klassik iqtisadçıların dediyi kimi deyirdilər ki, səndə nə varsa onu belə deyək ki, sata bilib qazanc götürə bilərsən. Və Finlandiya başladı oduncaq istehsalına. Sonra ənənəvi iqtisadçılar dedi ki, bəlkə oduncağın üstündə biraz dəyər gətirək, bunu mebel eləyək də, emal dərinliyini artıraq. Sonra başladılar, deməli, mebel istehsalına. Biraz keçmişdi, bunlar, deməli, meşəni qıranda, mebel düzəldəndə nədən istifadə edilir? Maşınlardan istifadə edilir. Başladılar maşınları düzəltməyə və maşın qayırma inkişaf elədi. Maşın qayırmadan yavaş-yavaş keçdilər elektronika və nəhayət Nokia. Ağaclar qaldı qıraqda. Ay, sağ ol. Siz mənim nə demək istədiyimizi əvvəzindən dediniz. Deməli, xam malın üstünə dəyər gətirməkdən daha çox biliyin, səriştənin, bacarığın üstünə bilik, səriştə gətirmək daha yaxşıdır, daha düzgün yoldur. Bax, Hausmann da dediyi odur. Ki biz insan kapitalına daha çox fikir verməliyik. İnsan kapitalı, çünki əks təqdirdə, yəni ki, məsələn, ötən əsrin 60-cı illərində Taylandla Qana eyni səviyyədə idi. İndi gəlirlər arasında 4 dəfə fərq var adam başına düşən. Niyə ona görə ki, Tayland əvvəlcə yavaş-yavaş maşın qayırmaya, sonra da elektronika keçdiyi halda Qana bunu heç birini eləyə bilmədi. Və Azərbaycan üçün də biz artıq, belə deyək ki, bəli, pambuq mahlıcının istehsalına nisbətən biz onu son məhsula çevirəndə bir 3 dəfə, 4 dəfə artıq gəlir götürür. Amma bunlar fərqli-fərqli texnologiyalardır. Biz deməli yavaş-yavaş yeni sahələrə doğru getməliyik. Buna iqtisadi komplekslik deyilir. O bir böyük bir mövzudur və kompleksliyi artırmalıyıq. Fərqli məhsullar. Çünki pomidoru hamı istehsal edə bilər. Amma neft-kimya məhsulunu hamı istehsal edə bilmir. Deməli, başqalarından nə qədər çox fərqli məhsul istehsal edirsənsə, o qədər də güclü olursan. Və yekunda bir məsələni deyim ki, bizim o iqtisadi kompleksliyimiz bizim milli gəlir səviyyəsindən aşağıdır. Bu onu göstərir ki, bizim daha böyük potensialımız var ki, iqtisadi artımı sürətləndirək. Və belə sor ki, ələt iqtisadi zonası driverdir. Ay, sağ olun. Mən sizdən tamamilə razıyam. Və bunun sadəcə miqyasını gəlin təsəvvür edək, Mişay müəllim. Söhbət nədən gedir? 2018-ci ilə UNIDO-nun bir hesabatı yayıldı. Həmin ili dünyada 5400-dən çox xüsusi iqtisadi zona var idi. Onun mini son 5 ildə yaradılmışdı və elan vermişdilər ki, hələ 500 dənəsi də yaxın illərdə yaradılacaq.
Siz təsəvvürləyin ki, indiki halda bir 6000 dənə xüsusi iqtisadi zonada söhbət gedir. Dünya üzrə. Ələt onlardan biridir. Ələtin niyə cəlb edici olmasıyla bağlı cənab prezident bütün spektri dedi. Ələt Bakı Dəniz Ticarət Limanının yaxınlığında yerləşir. Şimal Cənub və Şərq Qərb koridorlarının kəsişməsindədir. İnfrastruktur təqdim olunur. Ələtdə vergi, gömrük, arbitraj və digər sahələrdə xüsusi əlverişli rejim təqdim olunur. Kadr potensialımız var və s. Və mən sizə deyim ki, bu sadaladığım məsələləri elə başqa xüsusi iqtisadi zonalarda təqdim edir. Ona görə də icazənizlə mən bir balaca tarixi ekskursiya eləmək istəyirəm. Ən uğurlu zonalar necə formalaşıblar? Ən uğurlu zonalardan biri Shannon aeroportu İrlandiyada yaradılmış xüsusi iqtisadi zonadır ki, o yaradılanda İrlandiyanın adam başına düşən gəliri heç 1000 dollara çatmırdı. İndi 80.000 dollardır. O yaradılanda İrlandiyanın adam başına düşən gəliri Böyük Britaniyadan 2 dəfə az idi, indi 2 dəfə çoxdur. Və yaxud da Çinin Deng Xiaoping'in 1979-cu ildə, özə bilirsiniz də, o Vietnamla onların müharibəsi olmuşdu, Vietnam onları geri otuzdurmuşdu. O vəziyyətdə yaratdığı xüsusi iqtisadi zona, Sheko zonası, hansı Shenzhen'də yerləşir, bir model rolunu oynadı. İndi Çin bunu çox uğurla tətbiq edir. Və yaxud da ki, Dubai'da Cəbəl Əli deməli, zonası. Bax, bu üç dənə uğur hekayəsini birləşdirən bir vahid prinsip var. Bu prinsip ondan ibarətdir ki, demand of advance, yəni biz əvvəlcədən tələbatı formalaşdırırıq. Bu nə deməkdir? Bu o deməkdir ki, bu dediyim uğur hekayələrinin hamısında dövlət birinci növbədə vəsaiti qoydu, infrastrukturu yaratdı, rejimi formalaşdırdı, əlverişli rejimi. Və ondan sonra investor gəldi. Və bunların heç birinin feasibility study deyirlər də, heç birinin texniki iqtisadi əsaslandırması əvvəlcədən aparılmayıb və mümkün deyil. Sən sadəcə, əlbəttə, bir strateji baxış lazımdır. Əvvəlcədən müəyyənləşdirməlisən. Amma əvvəlcədən bütün hər şeyi proqnozlaşdırmaq mümkün deyil. Ümumiyyətlə, proqnozla bağlı bir şey, yaxşı bir ifadə var ki, gələcəyə ən yaxşı proqnozlaşdırmağın yolu onu yaratmaqdır. Və o, bu cür zonalarda özünü, belə deyək ki, təsbit eləyir. Biz sadəcə indi sərmayə qoyub infrastrukturu yaradırıq, əlverişli rejimi tətbiq eləyirik. Və Dubai nümunəsi mən sizə deyə bilərəm ki, Dubai Cəbəl Əlini yaradanda onun iqtisadiyyatının 50% neft idi, siz 1% neft deyil. Və Cəbəl Əli Dubai'nin iqtisadiyyatında 20% rol oynayır. Və buna görə də mən düşünürəm ki, bak, birinci prinsip budur. İkinci bundan da vacib prinsipdir və cənab prezident əlbəttə onun çıxışında deyə bilməzdir, amma icazənizlə mən deyə bilərəm. Yadınızdadır, bu yaxınlarda Saakashvili'nin iştirakından Ukrayna telekanallarının birində bir müzakirə gedirdi və Azərbaycan niyə hansı yolla bu torpaqlar azad edilməsi barədə fikir mübadiləsi olunda. Bir nəfər dedi ki, neft gəlirləri var idi, güclü ordu yaratdılar. Bir başqası da dedi, mən də siyasi korrektliyə görə ölkələrin adını çəkmək istəmirəm ki, filan ölkələrdə də neft var, amma orada Əliyev yoxdur. Bax, burada bizim əsas üstünlüklərimizdən biri qalib ali başkomandan, dünya siyasətini çox gözəl bilən, şəxsiyyətinə etimad olan, sözünə inam olan liderin Azərbaycana rəhbərlik etməsidir. Və cənab prezident buna belə deyək ki, əlbəttə o çıxışında toxunmadı, amma cənab prezident 94-cü ildəki müqabiləni, neft müqabiləsini yada saldı. İndi mən sizə dediyim o faktorların heç biri ictimai siyasi sabitliyindən tutmuş infrastruktura qədər 94-cü ildə yox idi. Bəs necə oldu ki, milyardlarla dollar vəsaiti transmilli şirkətlər BP Amoco başda olmaq şərtində Azərbaycana yatırdılar. Heydər Əliyevin şəxsiyyətinə olan inam, etibar idi. Şəxsiyyətin oynadığı rol idi. Mən institutların rolunu həmişə dəstəkləyirəm, amma bizim halımızda, yəni şəxsiyyətin, liderin yanaşması bu məsələdə çox vacib. Mən düşünürəm ki, bax, Ələtin uğur hekayəsinin kökündə hamı ilə bərabər təqdim elədiyi infrastruktur, rejim və s. yanaşı İki məsələ dayanır. Bir, əvvəlcədən tələbatın yaradılmasıdır. İkinci, ondan da daha vacib olaraq bu işə çox, belə deyək ki, dünyada tanınmış, qəbul olunan, etimad olunan liderin start verməsidir. İqtisadi artımdan danışırıq. Bütün bunlar hamısı iqtisadi artımı müəyyən komponentləridir. Bəli. Mən indi iqtisadi artımdan başqa artıma keçmək istəyirəm. Söhbət qiymətlərin artımından gedəcək. Tarif Şurası bugünlərdə qaz, dərman qiymətləri ilə bağlı qərarlarını elan elədi. Nə xəbərdir? Yaxşı keçid elədiniz.
Deməli, qiymət artımına bağlı müşahidə edirəm. İcazənizlə mən bir bununla belə mahiyyətinlə bağlı bəzi məsələlər demək istəyirəm. Deməli, Bank of America bu yaxınlarda bir sorğu keçirdi investorların arasında. Ən çox investorların qorxduğu, ehtiyat elədiyi dünya maliyyə bazarlarında inflyasiyadır. 37% birinci yerdə. Və keçən ay biz FAO-nun ərzaq qiymətləri indeksinə baxdıq. Son 10 ilin ən yüksək indeksidir və ötən ilin dövründə müqayisədə ərzaq dünyada 40% daha çox bahadır. Və əsas o ərzaq taxıl, şəkər, bitki yağı qiymətləri ötən ilə müqayisədə 40% aşağı-yuxarı üstündür. Və enerji qiymətlərindəki görürsünüz, artıq neftin qiymətləri son 10 ildə heç vaxtı 6 ay ərzində bu qədər bahalaşmamışdır. $80 yaxınlaşır hər barel üçün. Azərbaycan illik təxminən bir $10 milyard məhsul ixal edən ölkədir. Əlbəttə, bu ixal qiymətlərə özünün təsirini göstərəcəkdir. Çünki elə mən sizə bir statistikanı deyə bilərəm ki, məsələn, bu ilin ilk 4 ayında biz ötən ilin dövründə müqayisədə 18,9% fiziki həcm nöqteyi nəzərdən az ixal eləmişik. 18,9% az ixal olub. Amma nə qədər ödəmişik o ixalı? Ödədiyimiz ötən ilin dövründə müqayisədə 4,3% çoxdur. Bizim aldığımız məhsulların qiymətində bir 20-25% ixalda fərq yaranıb. Keçən ilə nisbətən bahalaşıb. İndi bizim bəxtimiz onda gətirib ki, bizim satdığımız məhsullar da bahalaşıb. Məsələn, bizdə deyək ki, qeyri-neft, xıracı, fiziki həcm, biz ona müqayisəli qiymətlər deyirik. 10,7% artıb, amma faktiki qiymətlərdən 25%-dən çox bahalaşıb. Amma bu, deməli, dünya bazarındakı bax, bu qiymət artımları Azərbaycana təsir göstərir. Özə ki, təksə qiymət artımları deyil. Məsələn, Buffett əmsalı var dünyada. Qiymətli kağızlar bazarının iqtisadiyyata nisbəti ən yüksək həddə çatıb. Bu, qorxuludur. Deməli, maliyyə köpükləri yaranıb. Və yaxud da ki, səhmin qiymətinin, onun mənfəətinə nisbətini ifadə edən keyp əmsalı var. Kifayət qədər təhlükəli həddərdədir. Ququş indeksi deyirlər, riskləri ifadə edən. Kifayət qədər təhlükəli həddərdədir. Baxmayaraq ki, dünya iqtisadiyyatı bərpa olunur, bax, belə bir tərtiblər var. Və bu, Azərbaycan iqtisadiyyatında qiymətlərə təsir göstərir. Və Azərbaycan iqtisadiyyatında maraqlı bir proses baş verir qiymətlərlə bağlı. Baxmayaraq ki, ixal qiymətlərində bu cür deməli, dalğalanmalar baş verir, xüsusən də ki, ərzaqla bağlı. Axı, mövsümdə, indi bu mövsümə biz daxil olduğumuza görə, biraz da ixracımızda bəzi indi ölkələr bizə problem yaratdığına görə, qiymətlər düşür. Və beləliklə, o mövsümü amillər qiyməti aşağı çəkir, dünya bazar qiymətləri qiyməti yuxarı çəkir və indi inflyasiya təxminən bizdə 4,9%-dir. Bu, Mərkəzi Bankın müəyyənləşdirdiyi koridordadır. Amma bütün hallarda inflyasiya, mən sizə deyim ki, belə deyək ki, bir təhdiddir. Bəli, Azərbaycan hökumətinin imkanları çatır ki, Mərkəzi Bankla birlikdə inflyasiyanı cilovlasın. Amma deyim ki, bu təzyiq var. Yəni, beynəlxalq bazar nöqtəyi nəzərdə təzyiq var. Qaldı ki, tənzimlənən qiymətlər, o cümlədən işıq, qaz və dərman preparatlarının qiyməti, bilirsiniz, burada ən vacib məsələ nədən ibarətdir? Yəni, dövlət məsələlərinin bizdə islahatı gedir. Dövlət məsələlərinin islahatı zamanı, deməli, iki prinsip qarşı-qarşıya gəlir. Bunlardan biri səmərəllikdir. Səmərəllik onu tələb eləyir ki, biz dövlət məsələlərinin xərclərini optimallaşdıraq, gəlirlərini artıraq. Digər isə sosial ədalətdir. Biz dövlət xidmətlərini, o cümlədən işıq, qaz, su və digər xidmətləri elə şəkildə təqdim eləməliyik ki, əhalinin büdcəsinə uyğun olsun. Və bunun ikisinin arasında balans tapmaq çox çətindir. Keynes o vaxtı 30-cu illərdə Sovet İttifaqına səfərdən sonra qayıtdı bir məqalə yazmışdı ki, sosial ədalət, səmərəllik və azadlığın üçün də eyni vaxtda bir əldə tutmaq çətindir. Hansınasa güzəşt eləməlisin. Mən düşünürəm ki, bu nöqtəyi nəzərdən, xüsusən də ki, indi əhali nöqtəyi nəzərindən qazın qiymətlərində dəyişikliyi baş verdi. 1200 kubmetrə qədər qiymətlər olduğu kimi qaldı. Yeri gəlmiş, əhalinin 50% ilə 1200 kubmetrə qədər sərf eləyir. 1200-dən 2500 kubmetrə qədər qiymətlər 20 qəpiydi və daha sonra isə deməli, 25 qəpiylik qiymətdir. Və 1200-dən 2500 kubmetrə qədər 35% əhali istifadə eləyir. Qalan da ki, 14% əhali istifadə eləyir və əlbəttə, bu müəyyən təsiri olacaq və bizim hesablamalar onu göstərir ki, deməli, 1200 kubmetrə qədər heç bir
əhalinin büdcəsinə təsir göstərmir. Çünki orada tarif dəyişməyib. Amma 1200-dən 2500-ə qədər qaz sərf eləyən adamlarda, ailələrdə hardasa bir 5-6 manat ayda fərq eləyəcək. 2500-dən artıqda isə hardasa bir 10-15 manat indi o sərfiyyatdan asılı olaraq deməli büdcəyə, ev təsərrüfatlarının büdcəsinə təsir olacaqdır. Usama, inflyasiya bağlı dediklərinizi başa düşdüm, amma bu fonda istəyirəm manatın məzənəsinin sabitliyinin səbəblərini də soruşum. Nə dayanır bu sabitliyin əsasında? Manat bizdə makroiqtisadi siyasətin lövbəridir, manatın məzənnəsi. Və əslində qalsa elə inflyasiyanı cilovlayan faktorlardan biri də manatın sabitliyidir. Manatın sabitliyinin arxasında iki dənə vacib element dayanır. Onlardan biri Azərbaycanın cari əməliyyatlar hesabıdır. Yəni, ticarət balansı da oraya daxildir. Cari əməliyyatlar hesabında bizim bu ilin ilk rübündə 5,6%, ÜDM-in 5,6% səviyyəsində profisit yaranıb. Yəni, ölkəyə daxil olan vəsait daha çoxdur, nəinki ölkədən çıxan vəsait. Və bu profisit imkan verir ki, valyuta bazarında kifayət qədər biz valyuta çıxardaq. Görürsünüz, heç bir valyuta ajitajı yoxdur. Yeri gəlmişkən sürətlə dedollarizasiya gedir. Adamlar həm belə deyək ki, əmanətlərini, həm kreditlərini sürətlə manata çevirirlər. Manata daha çox etimad var. İkinci faktor, manatın arxasında dayanan faktor büdcənin faktorudur və büdcədə bu ilin ilk 5 ayında 370 milyon manat profisit yaranıb. Yəni, büdcədə də bir artıqlıq yaranıb. Çünki adətən büdcə kəsir olanda birinci təzyiq manatı olur. Büdcənin də profisit var. Yəni, bu əkiz kəsirlər, yəni cari əməliyyatlar hesabı və büdcənin profisiti hər ikisi manatın xeyrinə işləyir. Və ona görə də manat sabitdir və manatın sabitliyi dediyimiz kimi proqnozlaşdırıla bilən iqtisadiyyat nöqteyi nəzərindən çox əhəmiyyətlidir və həm də ki, inflyasiyanın cilovlanmasında bir makroiqtisadi lövbər olaraq mühüm rol oynayır. Bir müsahibənizi xatırlayıram. Demişdiniz ki, iqtisadiyyat orduya işləyirdi, indi isə ordu iqtisadiyyata işləyir. İndiki halda iqtisadi və hərbi quruculuq bir-birini necə tamamlayır və bu kontekstdə Azərbaycanın milli gücünü necə qiymətləndirirsiniz? Səhvlərinizə Roosevelt'in belə bir fikri var idi ki, bizim indi durduğumuz nöqtə imkan və təhlükələrlə doludur. Mən sizə deyim ki, o imkanı ki, biz istifadə eləməyəcəyik, o bizim üçün təhlükə olacaq. O təhlükənin ki, biz üstündə getməyəcəyik, daha doğrusu gedib onu məhv eləyəndə o bizə üstünlüyümüzü çevirəcəyik. İmkan olacaq. Və bu nöqtəyə nəzərdən bizim 20-ci ildə keçdiyimiz o böyük bir böhran, böyük bir sınaqlar bizi bir xeyli möhkəmləndirdi. Belə bir ifadə var ya, deyirlər ki, hər bir böyük hökuməti bir böhran doğur. Amma hər böhran da böyük hökumət doğmur. Yəni, bu nöqtəyə nəzərdən bizim hökumət, belə deyək ki, cənab prezidentin rəhbərliyi ilə bu sınaqlardan çox alnı açıq uzaq çıxdı. İndi Azərbaycan dövlətinin qarşısında hansı məsələlər dayanır? Artıq biz iqtisadi nöqtəyə nəzərdən dedik, bir neçə başqa istiqamətdən, xüsusən milli güc istiqaməti ilə bəzi məsələlərimə qiymətləndirmək istəyirəm. Burada Mahan deyilən bir məşhur bir mütəfəkkir var, hansı ki onun nəzəriyyəsinin əsasında ABŞ-ın, Yaponiyanın dəniz doktrinaları qurulub. O deyirdi ki, dəniz əsas güc mənbəyidir. Bugün də təsəvvür edin ki, bizim Xəzər dənizində, axı biz orada da sərhədlərimizi müəyyənləşdirdik Türkmənistanla və Xəzər hövzəsi, su resursları, oradakı bizim donanma və Xəzərin ətrafında bizim deməli gəmi qayırma zavodu, indiki halda Ələt azad iqtisadi zonası, ən böyük limanın Azərbaycanda yerləşməsi bu Azərbaycanın dəniz gücünü göstərir. İkincisi, deməli, Makindir quru gücündə bağlı danışır ki, quru gücü daha vacibdir. Quru gücü nöqtəyi nəzərdə mən sizə deyim ki, Cənubi Qafqazın deməli, ərazisinin yarısı, əhalisinin üçdə ikisi, iqtisadiyyatın üçdə ikisi bugün Azərbaycana məxsusdur və biz quru nöqtəyi nəzərindən, quru gücü nöqtəyi nəzərindən də çox ciddi bir gücə çevrilmişik. Və nəhayət, deməli, hava gücü. Bir məsələni deyim, bunu mətbuatda üstünə o qədər çox getmirlər. Xüsusən də ki, bilirsiniz Azərbaycanın hava ərazisi nə qədərdir? 165 min kvadrat kilometrdən çoxdur. Bizim quru ərazimiz 86,6 min kvadrat kilometrdir. Amma dənizdə də bizim nəzarət elədiyimiz 78 min kvadrat kilometr ərazi var.
ve 165 bin kvadrat kilometre hava arasında Azerbaycan nezaret edilir. 20 hava kanalı, hava hattı Azerbaycan üzerinden geçir. Ve en büyük mülki hava ve hərbi hava infrastrukturu da Azerbaycan'dadır. Ve son Qarabağ müharibəsi, vətən müharibəsi de Azerbaycan'ın xüsusundaki pualar nöqteyi nəzərindən hava üstünlüyünü açıq aşkar gösterdi. Deməli burada 3 istiqamətdə həm dəniz, həm quru, həm də hava nöqteyi nəzərindən Azerbaycan'ın milli gücü göz qabağındadır. Bir-birini tamamlayır. Biz çok güclü bir burada bir mərkəzə çevrilmişik ve ben düşünürüm ki bak indiki halda xüsusəndəki post konflikt, post pandemiya dövründə Azerbaycan'ın çok büyük imkanları var ki biz bu imkanları real gücə çevirib Azerbaycan dövlətinin karşısında koyduğu məqsədlərə nail olmalıyıq. Deməli Müsahib müəllimimizin söhbətimizin sonu alındı 3 ölçülü Azerbaycan haqqında. 3D. Biz adətən iki həcmdən danışırdıq. İki ölçü vaadindən danışırdıq. Düşünürəm ki növbəti görüşümüzdə biz bu istiqamətdən itələnərək daha maraqlı konseptual araşdırmalar üçün anonslar təqdim edə biləcəyik. Hələlik isə iqtisadi ekspertlər üçün daha maraqlı bir söhbət Müsahib müəllim Qasımlıdan. Təşəkkür edirəm sizə və təşəkkür edirəm hörmətli tamaşaçılar.